Ötən gün saat 23.10-da Ermənistan silahlı qüvvələrinin bölmələri İstisuh yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər rayonunun İstisuh yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan bir neçə dəfə atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb, bildirilib ki, bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb. Bundan başqa qeyri-qanuni erməni silahlılarının Kəlbəcər və Ağdamda növbəti təxribatlarının qarşısı alınıb. Bu gün saat 07.50 radələrində Rusiya sülh məramlı singuentinini müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri Kəlbəcər, Saat 10:05 Ağdam rayonu istiqamətində yerləşən mövqelərimizə yaxınlaşmaq məqsədi ilə yeni səngər yolları qazmağa cəhd göstəriblər. Qanunsuz erməni silahlıları həmçinin ordumuzun Xocavənd və Ağdam rayonları istiqamətlərində yerləşən mövqelərin qarşısında uzunmüddətli fortifikasiya qurğularını quraşdırmağa da cəhd göstəriblər. Təhrəs alınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb.